zaten. Yaşıt fondunun bir tane əmması var. Sağlam necəsən? Bilirsiniz zaten, maraqlanmaq şərt deyilər. Xalqımız maraqlanması sağ olsun. Yaşıt fondu yox. Tarixə qanla yazdığımız 44 günlük vətən müharibəsi bizə neçə-neçə igidləri tanıtdırdı. Onlardan biri də sol gözünü itirərək qazi olan Malik Əsgərovdu. Malik deyir ki, siz məni paylaşandan sonra mən xalqımdan çox böyük dəstək gördüm. Hər kəs zəng edib maraqlandı, ehtiyaclarını soruşdu. Ona görə də mən köməyi Yaşat Fondundan yox, məhz xalqımdan istədim. Çünki bilirdim ki, xalq öz qəhrəmanlarına hər zaman dəyər verib onların yanında olur. Daha ətraflı onun öz dilindən eşidək. Deməli, biz paylaşım elədik, bir-iki nəfər yazdı ki, ora dedilər ki, nə bilim, bu qazilərimizə dedi, Yaşat Fondu kömək eləyir, siz niyə bunu paylaşırsınız? Bizə irad bildirdilər əzizim. Yəni, dedilər ki, Yaşat Fondu bu insana kömək edibsə, siz nə məqsədlə? Başqa bir məqsədiniz mi var? Yox, xeyr, elə deyil. Yəni, Yaşat Fondu mən buradan izləyəcəkdir, nəzərdən çatırdım. Yaşat Fondu bu gün çəkilişdi, bu gün mərzən ki, hansı kimi onlara rədd cavab vermişəm. Nəyə görə? Yaşat Fondunun bir əmması var. Sağlam necəsən? Bunların kimi budur. Yəni, maraqlanırlar, zəng vururlar, amma deyirsən ki, hər əfə real məsələdir. Bilirsiniz zaten, maraqlanmaq şərt deyilək. Xalqımız maraqlanır, sağ olsun. Yaşat Fondu yox. Bəs əməliyyatı hansı qurum öz üzərinə götürür? Hal-hazırda Türkiyədə olacaq? Hansı ki, belə deyək, bizim Milli Məclisin millət vəkilimiz var, adını qeyd eləmək istəmirəm. Hansı ki, öz üzərinə götürüb, sağ olsun, öz qayğısını bizdən əsirgəmir. Həm də bizim öz müdafiə nazirimiz, sağ olsun, öz qayğısını əsirgəmir, yenə də sağ olsun. Bunlar dedi. Yəni, millət vəkili önə çıxdı. Bəli, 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 o eşidən kimi sizin o kanalda o foto paylaşımdan sonra mən deyərdim bəlkə də o görən kimi. Düzdür, onun hansı səhəri belə bir günü zəng vurdu, amma ilk qabağını çıxan gün deyək deyək mi? Gördüyəm deyək. Hətta onu deməyək, onun ailə üzvü deyək. Yəni, bu özü bir sevindirici bir haldır ki, ailə üzvləri də zəng edir maraqlanır, sağ olsun, günü bu gündə, yoxsa gündə 2 dəfə, 3 dəfə maraqlanır. Biz ən çox sıxıntı onda keçiririk ki, biz qazilərlə bağlı paylaşım edəndə onların ehtiyaclarla bağlı bizi yazırlar ki, yəni bu insanlara Yaşat Fondu yaradılıb, kömək eləyir. Siz niyə bunu paylaşırsınız? Mən açığı üzr istəyirəm, yalnız ki, o mənim şəkilin paylaşımda mən girdim şəkilin atəsiz ki, o rəylərə baxdım. Orada bəli, mən onun şahidi oldum. Mən orada yəni bir yanında hansı ki, çıxış elədim ki, bəlkə Yaşat Fondu yox idi. Bu olub. Axırda bir söz dedim ki, o mənəm, o şəxs mənəm. Kimi mənə qəs yaratmaq istəyir. Düzdür, çoxu mənə zəng gəldi, görüntülü yığan oldu, gördülər, halımı görən oldu, köməkli göstərən oldu, duanı edən oldu, Allah xalqımızı var eləsin, o heç. Amma o şəhərlərdə mən baxırdım, siz deyim ki, Yaşat Fondu, Yaşat Fondu, Yaşat Fondu. Mən orada bir sual verdim ki, Yaşat Fonduna kimin ixtiyarı çatırsa buyursun, lap yaxşı. Kanal əziyyət çəkməsin, Yaşat Fondu müraciət eləsin, mən əlaqə saxlasın, daha yaxşı. Desəm bəlkə izləyicilərimizin çoxuna belə mürəkkəb görəcək. Amerikadan zəng gəldi, Danimarkadan hansı ki xanım var, yenidən özündə də yəni əlaqə də saxlayır, köməkdə göstərir, sağ olsun. Rusiyadan əlaqə saxlayıb, köməkdə adıq eləyən oldu, öz Azərbaycanımızdan zəng gəlin oldu. Ümumiyyətcə, hər birdən zəng gəlin öz Azərbaycanlarımız idi, amma xaricdə yaşayan Azərbaycanımız daha yəni belə deyək. Aktiv idilər. Bəli, aktiv idilər. Nə hisslər keçirirdiniz? O zəng gələndə, bir xoş söz deyəndə, ürək sözlərini deyirdiniz? Mən bilirsiniz, indi gözüm belə, özüm belə. Mən heç vaxt buna görə pis olmuram. Səbəb nədir? Mən döyüş başlayanda o xalqımızın bizə olan qayğısı, bizə olan, necə deyim, istəyi, bizə olan yardımı bizdə ilham yaradırdı ki, Allah, biz həqiqətən Türk dövlətiyik, biz həqiqətən vətən sevirik. Arxamızda yəni xalqı var. Nə yaxşı ki, müharibə var. Yəni, mən şəhid olsam belə, mən buradan onu demək istəyirəm ki, şəhid olsam heyfsizlənmərdim, nəyə görə? Yəni, siz olun. Bugün yaşayıb, nəfəs alıb, mənə gəlib, çəkiş eləyib, mənim qayğıma qalırsa, sabah şəhid olsam, bundan artıq nə eləsin, bunu əminim. Yəni, xalqdan bunu gördüm. Mən ağzını gördüm. Müharibə azı idi. Şəhid olsam, inanılmaz daha çox olardı. Biz ondan ilham alırdıq.
Yani karşısında mənə zəng gələndə kədərlənirdim, əlbəttə ki, yani sevmişdən kədərlənirdim ki, Allah. Həqiqətən, yani vətən var, vətəni sevən də var. Bu dildə olası bir şeydir, bunu istəyən var. Bunu tək biz istəmirik, biz tək et, vuruşmuruq, bunu siz də hamı.